Deməli, verim. Hə, buyurun, olan icazı var mı? Bax, o Qərbi Azərbaycan ədalət mənim deyəndə yadıma nə düşdü? Azərbaycan ermənilərin qayıdışına şərt qoymalıdır. Bizim də Göyçə və Zəngəzurda olan soydaşlarımız oraya qayıdır. Gəlin ki, olacaq. Sülh müqaviləsinin elementidir. Sülh müqaviləsinin elementidir. Sura baxmayın. İndi o sevincə alışmaq məsələsini deyirəm. Hamı sevinir, sözlə ifadə edə bilmir, amma emosiyaları çox da çölə vermirlər. Yəni heç kim işindən, gücündən icazə alıb bayraqları götürüb dəniz kənarına və ya da şəhər mərkəzinə bu dəfə olmadı. Hə, olmadı. Yəni rahat qarşıladılar. Bu da bəlkə də ondan irəli gəlir ki, artıq 20 sentyabrda o bəlli idi ki, onlar kapitulyasiya aktını imzalayıblar. Bir çoxları tarix baxımından, biri 8 noyabr, mən 18 oktyabr deyirdim, müstəqilliyin bərpası günü. Fərq eləmir, cənab prezident mənə bir 3 gün qabaqladısan. İndi yenə də burada söhbət nədən gedir? Auditoriyanın, ictimaiyyətin, hadisələrə baxışı artıq tamamilə qələbə yönümlüdür. Yəni, ikinci variantı dapskat eləmir. Bələm. Yəni, burada nə məsələ var? Yəni, dövlətə, orduya o qədər əminlik rahatlıq var ki, var. Başqa nə cür ola bilər? Xəyallarımız da böyümür. Rahatlıq var. Təlkə Azərbaycan böyüməyib ki, bir İsrail boyda ərazini azad eləmiş. Bəli. O baxımdan, o boyda da bizim xəyallarımız, tələflərimiz böyümür. İndi bu proseslərin sonunda mən artıq bilmirəm ki, bizim ordu nə etsin ki, bu xalqı təəccübləndirə bilək. Bax, çətin olanı bu olacaq. Bundan sonra ordunun nə... Yəni, hətta Zəngəzurun dəhliz yəni açsaq burada, belə orada təəccüblənməyəcək. Valla, baxır, necə alacaq? O işin başqa tərəfidir. Orada 2-3 variasiya ola bilər. Yəni, üzərinə götürdüyü öhdəlik var. Ya özü açar, ya biz açarıq. Biz bu sözü bir dəfə cənab prezident deyib. Ya açılacaq, ya da məcbur açacaqlar. Bunu başqa yox. Sadəcə biz qan tökülməsini istəmirik. Qafqaz qana doyub. Və Azərbaycan ilə, Türkiyə ilə münasibətləri normallaşdırmadan Ermənistanın 130 milyonluq belə deyək, Türk arasında, müsəlman demirəm, Türk arasında bir ucu Gürcüstandakı bir 1 milyona qədər, 85 milyon orada, 10 milyon burada, 40 milyona yaxında İranda bu qədər Türkün arasında milyon yarım döyülmüş, söyülmüş bir erməninin mənəvi psixoloji cəhətdən belə deyək, əzik bir vəziyyətdə olan dövlətin ayrı yolu varmı? Bu qədər qüvvəyə qarşı üzmək özünə qəsd kimi bir şeydir. Təbii ki. İstəsələr, amma arayana baxanda, əhali nisbətinə baxanda özünə qəsdi görmək olur. Bəli, bəli. Bunlar çox aydın şəkildə. Bizim Qərbi Azərbaycan vətəndaşı ora qayıdacaq. Bu layihə 5 il, 10 il, 50 il, 100 il bundan sonra bir də görəcəklər ki, Ermənistanda bir türk prezident seçilib. Və yaxud da baş nazir seçilib. Bu qaçılmazdır. Bu coğrafiyada ayrı manevr imkanı yoxdur Ermənistanın. Əslində, 2 milyon erməni 135 milyon Türkün içərisində nə edir? Gəldi ki, bu günləri Ermənistanın Türkiyə ilə sərhəddə açmağa hazırıq bəyanatı. Onun da əsasında odur ki, onlar çox yaxşı anlayır ki, Zəngəzur açılmadan Türkiyə, Azərbaycanın da razılığı olmadan Ermənistanla heç bir ticari, iqtisadi, siyasi münasibətlər qurmayacaq. Bəli, məsələ bitmiş hesab olunmayacaq. Yarımçıq qalır yenə də. Xeyr, məsələ o vaxt bitəcək ki, 8 kəndimiz azad olunacaq və yaxud orada delimitasiya prosesində irəli geri ola bilər. Tutaq ki, yuxarı Əskifaraya getmək üçün 10 kilometr dəhliz lazımdır. İndi ola bilər ki, 10 kilometr dərinliyə getməyə, amma ona adekvat bizə sərf edən müəyyən strateji ərazidə yerləşən erməni ərazilərində mübadilə elementi ola bilər. Bu dəqiq onu mütəxəssislər bilər. Zamanınız qalıbsa, əlbəttə var, bitirilmə. Bir də Zəngəzur dəhlizi və Ermənistanın üzərinə götürdüyü o kommunikasiyalar barədə imzalı və təbii ki, o bəndlərdən biri də Azərbaycana qarşı Ermənistanın iddialarının gələcəkdə olmamasına zəmanət.